Düzgün ünvanlanmayan sualdan təngə gəlmişəm. Onu məktəbdə öyrətmirlər. Biz xəbəri gizlətmirik. Nəyə görə bizim problemimizi erməni istədiyi kimi yaymalıdır? Sən yerində olmalısan. Onlar jurnalist deyil. Sən vurublar ki, siz harada işləyirsiniz. Hal-hazırda Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin rəhbəri kimi fəaliyyət göstərir. Space televiziyası fəaliyyət göstərməyə başladı. Biz 400 nəfər sənəd vermişdik. O zaman Nərgiz xanım Cəlilova və digər peşəkarlar bizi dinləyirdilər. Çəkiliş oldu, çox qısa dəqiqələrlə baş verdi. Nərgiz xanım deyirlər, mən dedi ki, xəbərlər üçün. Axşamınız xeyir. Hər gün informativ proqramı saat 21 olan buraxılışı ilə efirdədir. Əsas xəbər başlıqları ilə tanış olun. Dövlət başçısının, o zaman Ulu Öndərin səfərlərinin həm ölkə daxili, həm ölkə xarici səfərlərində iştirak etmək şansı əldə etmişik. Çox böyük təcrübə idi və çox böyük bir tarix keçdik biz həm də. Azərbaycan ərazisində Ermənistan prezidenti ilə görüş keçirilirdi. O zaman prezident Heydər Əliyev idi və bir ağ çadır qurulmuşdu. O çadırda həm erməni mətbuatı idi, həm Azərbaycan mətbuatı idi. Ermənistan Xarici İşlər Naziri brifinq elədi və belə bir qərara gəldik ki, gəlin qarşı tərəfin Xarici İşlər Naziri çıxış eləyəndə o ölkənin mətbuatı yox, qarşı tərəf ölkənin mətbuatı orada iştirak eləsin. Razılaşdılar və ermənilərin Xarici İşlər Naziri çıxış eləyəndə biz müsahibə aldıq və ermənilərin oranın müdaxiləsinə imkan vermədik. Nəyə görə bizim problemimizi erməni istədiyi kimi yaymalıdır? Biz ona mane olduq. Daha sonra bizim Xarici İşlər Naziri çıxış eləyəndə ermənilər dedilər ki, biz artıq sizə icazə verməyəcəyik. Biz çıxışı, biz orada neynədik? TRT, Türk artıq yerli deyil, axı beynəlxalqdır. Biz dedik ki, bu beynəlxalq mətbuatdır, biz xarici yerə daxil olsun. Həmin brifinqdə beynəlxalq mətbuat olan TRT iştirak elədi və yenə də həmin xəbəri ilkin olaraq biz yaydıq. Heç vaxt da təsəvvür eləməmişəm ki, mən nə zamansa televiziyada işləyim və indi bir çox hallarda bəzilərini səsləndirdiyi kimi pillə kimi istifadə edeyim də, tramplin deyirlər belə deyə. Qətiyyən, mən hər zaman özümü orada görürdüm. Dövrün tələbləri dəyişir, reallıqlar fərqli idi və mən mətbuat katibi vəzifəsində çalışmaq təklifi aldım və etiraz eləmədim təbii ki. 8 ilə yaxın Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti rəhbəri oldum. Bir 3 ilə yaxın da Fövqəladə Hallar Nazirliyinin Muğan Regional Mərkəzin rəis müavini vəzifəsində çalışdım. Hal-hazırda Dövlət Dəniz Agentliyinin mətbuat xidməti rəhbəri kimi fəaliyyət göstərir. Mətbuat xidmətinin rəhbərinin mətbuatdan, jurnalistikadan anlayışı olmalıdır və mən hesab edirəm ki, mətbuat xidməti rəhbərləri uzun illər bu sahədə çalışmış olduğu halda o camiədə olan hər kəsi tanıyır. Münasibətlər böyük rol oynayır. Mənim bugün mətbuat xidməti kimi fəaliyyət göstərməyimin səbəbi elə jurnalistikadır. İnandırım sizi ki, mətbuat xidmətlərinin rəhbərlərini, həmkarlarım, mən də məsələn jurnalist fəaliyyətində məşğul olanda eyni halda olub, qınayırlar müəyyən məqamlarda. Amma bəzən elə məsələlər var ki, həmin mətbuat katibinin çalışdığı qurumla bağlıdır bu əsas etibarilə. Orada müəyyən məqamlar olur, elə xəbərlər olur, bir informasiya olur ki, onu həqiqətən də vermək olmaz. Nəzəri tərəf başqadır, amma praktik tərəf tamam fərqlidir. Sənin bir məmur olaraq müəyyən məsələlərə reaksiyan dəyişir. Televiziyada istənilən saatda, məsələn, hərəkət etmək imkanların olur, istənilən yerə gedib gələ bilirsən. Amma burada xüsusi saat rejimi var. Burada rəhbərliyin səni axtarıb, sənə nəyisə soruşub və yaxud səndən nəyisə əldə etmək imkanlarını sən məhdudlaşdıra bilməsən, sən yerində olmalısan. Orada müəyyən detallar var ki, onu məktəbdə öyrətmirlər. Və mən mətbuata açığam. Telefonlarım da açıqdır, istər sosial şəbəkədə də rahatdır mənlə danışıb informasiya əldə eləmək. Biz xəbəri gizlətmirik. Və heç vaxtda heç bir kəs deyə bilməz ki, Tural hansısa tədbirlərdə iştirak edib, gedib məmurlarla, daha yüksək çinli məmurların yanında olub bizim yanımıza gəlmək. Əksinə onların yanında olmuşam, çünki elə olmaq lazımdır. Mən jurnalistlərdən təngə gəlməmişəm. Düzgün ünvanlanmayan sualdan təngə gəlmişəm. Mən burada çalışdığım dövrdə mənə zənglər olur. Son dövrlərdə də olub. Zəng vurublar ki, siz harada işləyirsiniz? Mən demişəm, bəs siz hara zəng edirsiniz? Deyir, bu deyəsən dənizlə bağlı olan qurumdur. Belə suallar olur. Amma mən onu heç vaxt acılamam. Çox cavan nümayəndələr olub. Mən oturub bir-bir izah eləmişəm. Bəzən anlaya bilmədiyim şəxslər də olur ki, onlar jurnalist deyil. Bu sahəni sevmək lazımdır. Mənim əsas işim nədən ibarət olur? Bu cür səhv suallar ki verilir, düzgün istiqamətlənməyən suallar olanda mən hər birini yönəldirəm bizim saytımıza. Niyə? Yenə deyirəm, o qədər rahatam, o qədər arxayınam biz saytımız tərəfindən, tək mən yox. Bütün xidmətlərimiz elektronlaşdırılıbdır və hər birinə saytdan çox rahat keçid imkanlarımız var. Azərbaycanın nəqliyyat sektorunu dəniz sferası olmadan təsəvvür eləmək mümkünsüzdür. Azərbaycan BMT-nin nüfuzlu orqanı olan Beynəlxalq Dəniz Təşkilatına tam hüquqlu üzv olandan sonra 20-dən çox konvensiya və protokola qoşulub. Yəni bu, öhdəlik götürülməkdir. Dövlət Dəniz Agentliyinin beynəlxalq konvensiyaların icra edilməsi mexanizmi ilə bağlı Beynəlxalq Dəniz Təşkilatı tərəfindən üzv dövlətlərdə yoxlamalar həyata keçirilir.
bir də Azərbaycanda həyata keçirildi ötən il. Və yoxlamadan sonra elan olundu, rəsmi hesabatdır ki, Azərbaycan Respublikası Beynəlxalq Dəniz Təşkilatına üzv olandan sonra öhdəlik götürdüyü konvensiyaların icrası ilə bağlı bir çox dövlətlərdən, Avropa dövlətlərindən belə ön sırada yer tutdu. Möhtərəm Cənab Prezidentin xüsusi tapşırığı ilə Xəzəryanı ölkələrdə ilk olaraq Azərbaycanda Dövlət Dəniz Agentliyinin milli mərkəzi yaradılır. Milli mərkəz nədir? Mən sizə izah edeyim. Milli mərkəz Xəzər dənizi sularında, Azərbaycan ərazi sularında üzən gəmilərin təhlükəsiz üzməsini təmin etmək üçündür. Orada professional mütəxəssislər çalışır. Azərbaycanın bayrağı altında üzən, xaricdə üzən gəmilərlə belə Milli Mərkəz tərəfindən əlaqə saxlamaq mümkündür və eyni zamanda o gəmilərin hərəkəti izlənilə bilir, onları görə bilir, tanıya bilir. Dövlət Dəniz Agentliyinin Hüquq Kadr və Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Fərhad Məmmədov Beynəlxalq Dəniz Təşkilatının dəniz səfiri təyin olunubdur və bu, Azərbaycanın maraqlarının orada təmsil olunmalıdır. Avropa Dəniz Təhlükəsizliyi Agentliyi tərəfindən 2011-ci ildə həyata keçirilən yoxlama zamanı Dövlət Dəniz Agentliyinin verdiyi diplom və sertifikatlar Avropa İttifaqının direktivlərinə uyğun olaraq Avropa İttifaqı tərəfindən tanınıb və Azərbaycan Respublikası Beynəlxalq Dəniz Təşkilatının ağ siyahısına salındı. Növbədən kənar prezident seçkilərinə əlaqədar ki, təbliğat təşviqat kampaniyası həyata keçirilirdi bu il. Uşaqlar da bunu görür. Oğlum da 10 yaşı var, məktəbdə işidir filan. Gəldi mənə dedi ki, bəs mən prezident seçkilərində iştirak eləmək istəyirəm. Bilirdi mən səs verməyə gedəcəm. Dedi, məni də apararsan. Dedim, yox, mən səni apara bilmərəm, amma istəyirsənsə bir video çəkim. Dedi, hə, olaram. Birdən fikirləşdim ki, elə çəkirəmsə, bir mətn yazım. Qızımı da çəkin, bir balaca oğlumu da çəkin, biraz fərqli alınsın. Birinci video çəkiliş rayonda olubdur, parkdaydı. Azərbaycan bayrağı gördüm, dedim, maşını saxladım, dedim, elə burada çəkəcəm. Bir gün sonra onu montaj elədik və onu yaydıq. İlkin video belə yarandı. Ordumuzun 100 illiyi gəlirdi. Düşündüm, dedim ki, bəlkə bir təcrübə eləyim, uşaqları vətənpərvərlik mövzusunda burada lentə alım. Operator dostumuzdur, montaj orada dostumdur. Yəni burada biz bir qəpik dostum pul xərcləmirik. Gec qurtarırdı özə montajlarımı, saat 3-də olurdu, 4-də qurtarırdı səhərə qədər. Bu belə əziyyət çəkmişik, bəlkə də cəmaat üçün asan gəlir o. Çox bəyənildi. O video Türkiyə mətbuatında hədsiz mən gözləmirdim. Yəni orada Nərgizin sözü var ki, düşməni əzən əllərindən öpürəm. O qədər türklər onu bəyənmişdi. Məni əzən əllərindən öpürəm. Sağ olsun, bəzi saytlar verdilər də, yəni təşəkkür edirəm onlara da. Hətta televiziyalarımızda da istifadə olundu, onlara da minnətdaram. Amma bəzi saytlar oldu. Yəni, birinə nüsiyyətim oldu, dedim, bəlkə verəsiniz belə. Dedi, yox, ayıb olar. Və onun o sözünü bir gün keçmədi ki, Türkiyə mətbuatı verdi. Onun 20-yə yaxın Türk saytı vermişdi. Dostlarım mənə dedi ki, Tural, insanlar bir-birinə təbrik kimi göndərir o videonu. Heç kim bilmirdi mənim uşaqlarımı. Məncə bu Azərbaycan adı çəkilirsə, Azərbaycan uşaqlarının adı çəkilirsə, bununla biz fəxr eləməliyik. Mən həm də istədim ki, bir örnək olsun. Biz